Hörmətli izləyicilərimiz, ev sahibi köç səbəbi ilə evdə olan bütün əşyaları evdə qoyub gedir. Evin də torpağın da kupçası olan, Masazır qəsəbəsində Duz gölünə birbaşa panoraması olan 6 nömrəli məktəbin yaxınlığında 3 otaq, bütün əşyalarla qiymətində 7000 manat endirim olunmuş bu ev təcili olaraq satılır. Qazı, suyu, işığı, kanalizasiya mərkəzi kanalizasiya sistemi, hamamın aksesuarlarına qədər, şulkasına qədər qaydasındadır. Hörmətli izləyicilər, evin qiymətində 7000 manat endirim olunub. Hal-hazırda evin qiyməti 68000 manata təklif olunur. Baxın, bu genişlikdə mətbəxi olan ikinci bir ev bugünkü gün satışda yoxdur. Burada uşaq yataq otağıdır. Kürsülü evdir, evin də torpağın da kupçası var, krişaya çıxmağa yeri var, üstündə ehtiyat su səni var. Var ki var, bu evdə yox söhbəti yoxdur, hörmətli izləyicilər. Kondisioneri, internet hamısı qaydasında. Çox səliqəli, çox qəşəng evdir. İndi sizi həyətyan sahəsi ilə aşağısında obyekti var, onunla da tanış eləyirəm. Baxın dəyərli izləyicilər. 4, 6, 8, 10 daşdan çoxdur kürsüsü. Həyətinə rahat şəkildə avtomobil daxil olur. Evlərin arasında başqa evlərlə məsafə var. Burada da nəsə kladovkası var deyəsən. Qoy görüm şəxsi əşyası yoxdur nəsə. Açıldı dayı. Hə, baxın bu nədir? Hə. Nəysə belə. Burada da nəsə var idi. Kombisi, gidrofonu qaydasında burada bir də bərbərxana kimi istifadəyə yararlıdır. Belə. Otur başı qıxsın bir dənə baxsınlar. Otur bir dənə qayçı daraq eləyərsən qardaşım sən. Baxın dəyərli izləyicilər. Daimi işləyən yerdir.